Səid Dadaşbəylinin qrupunun işi üzrə məhkum olunmuş 5 nəfərin işi Avropa Məhkəməsindədir. Bu barədə reportyorların azadlıq və təhlükəsizlik institutunda keçirilən bugünkü mətbuat konfransında Dadaşbəylinin anası Qətibə Qarayeva bildirib. Onun sözlərinə görə oğlunun və digər məhkum Mikayıl İdrisovun işi 2 ildir Avropa Məhkəməsindədir. 3 nəfərin Samir Hacıyev, Ceyhun Əliyev və Fərid Ağayevin işi Avropa Məhkəməsinə bu il daxil olub. Məhkumlar 5 ilə yaxındır ki, həbsdədir, hökum 2007-ci il dekabrın 10-da çıxarılıb. Lakin indiyədək məlum deyil ki, onlar nəyə görə məhkum olunub. Biz dəfələrlə prezidentə, ülkənin birinci xanımına, ombudsmana, beynəlxalq qurumlara, yerli hüquq müdafiəçilərinə müraciət etmişik, lakin heç bir nəticəsi olmayıb. Bizləri, məhkumların analarını və həyat yoldaşlarını bir məsələ düşündürür. Bizim hüquq müdafiəçilərimiz nə üçün bir iş görmür? Nə üçün Avropa Şurası İnsan Hüquqları üzrə komissarı Hammerberg'in hesabatlarında bizim balalarımızın adları çəkilmir? Övladlarımızın işi əsl siyasi sifarişdir, lakin onlar siyasi məhbus sayılmır, Gənirə Qarayeva belə deyib. Onun bildirdiyinə görə, məhkum anaları ombudsmanla Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədri Rəbiyə Aslanova, ABŞ səfiri Metyu Brayza ilə görüşüblər. Lakin bu görüşlərin də nəticəsi olmayıb. Mikayıl İdrisovun anası Libov İdrisova qeyd edib ki, övladlarımız bir neçə dil bilir, onların bəzisi xaricdə təhsil alıb, xarici şirkətlərdə çalışıb, onlar dindardır, ədəbiyyatla maraqlanır. Məgər bu cinayətdir? Məhkumlar Cinayət Məcəlləsinin 274, Vətənə Xəyanət 218, Cinayətkar Birliyin yaradılması 278, Hakimiyyətin zorla devrilməsi və digər maddələrlə təqsirlə bilinirlər. İttihamlarda hətta cəhd sözü belə olmayıb, hər şeyə törədilmiş fakt kimi baxılıb, halbuki heç kim hakimiyyəti devirməyib. İnsana hakimiyyətin zorla devrilməsində necə ittiham etmək olar ki, heç kim buna cəhd göstərməyib. Biz indiyədək bilmirik ki, uşaqlarımızı nəyə görə tutublar, İdrisova bildirib. Xatırladaq ki, Dadaşbəyli qrupunun üzvləri cəmi 11 nəfər 2007-ci il yanvarın 13-də həbs olunublar. İşi MT-nə aparıb, Ağır Cinayətlər Məhkəməsinin hakimi Ənvər Seydovun sədirliyi ilə keçən məhkəmədə 2 nəfər 12 il, 4 nəfər 13 il, daha 4 nəfər isə 14 il azadlıqdan məhrum olunub.